mali məsələlər üzrə proyektordur. Və belə bir biabırçı hadisələr baş verir bu insanların tarihində. Heç kimi işlə məsuliyyətə daşımır. Demək ki, baxın, demək ki, hələ də içimizdə, baxın, bax, görsünüz, mən onu deyirdim. Abel Məhərrəmovu Bakı Dövlətinin rektorluğundan uzaqlaşdıran qüvvə də var. Abel Məhərrəmovun oğlunu mükafatlandırıb Estoniyaya göndərən qüvvə də var. Baxın, bu görsənir və biz buradan bilmirəm. Mən nə deyim, qardaş, əgər bu problemləri düzəltməyə gücü çatmırsa iqtidar daxilində, müraciət eləsin xalqa, müraciət eləsin müxalifətə. Desin ki, qardaş, bax, mən istəyirəm bunlardan canımı qurtarım, dədəsini tuturam, filan eləm, beş məkən eləyirəm. Məsələn, Asim Olazadənin qardaşını tutdular, düzdə o pasport satır. Bilinmir hələ, strateji məsələdən pasport verilməsi. Biz nə bilirik, neçə də erməni kəşfiyyatçısından satılıb-satılmayıb o pasportlar. Heç kimə baxmadan miqrasiya, pasport verilmiş xarici işlər nazirliyi. Düzdür məsəl üçün deyək. Ha, o açda buraxla şərti və salam, heç də adam oturub evində. Yəni, əgər gücünüz çatmırsa, əgər daxildə bunlar o qədər şəbəkələşiblərsə ki, bunlarla bacarmaq mümkün deyil, üzünüzü tutun xalqa, üzünüzü tutun müxalifətə, deyin ki, qardaşlar, gəlin bir yerdə bu 5-ci kolonun caynaqlarını çıxardaq, qopardaq, ataq bir qırağa, yenidən münasibətlər formalaşsın. Yenidən siyasi münasibətlər, bax, xatırı